1956-cı il 14 fevral Milli Televiziyanın yarandığı gündür. Paytaxt Bakıda Televiziya Mərkəzi üçün binanın inşası 1954-cü ildə start götürdü. Tikinti üçün Bakının ən hündür məkanlarından biri olan Mehdi Hüseyin küçəsi 1 ünvanı seçildi. Telegüllənin inşası ilə başa çatmadığı üçün Bakı studiyasının ötürücüsü 44 metrlik adi neft buruğunda quraşdırılmışdı. 1957-ci ildə hündürlüyü 180 metr olan güllə istifadəyə verildi. Bakı Televiziya studiyasının ilk efir günündə aktrisa Nəcmə Məlikova göstərir Bakı sözləriylə tamaşaçıları salamladı. Həmin gün ekranda Bəxtiyar Bədii filmi nümayiş etdirildi. Bakı studiyası əvvəlcə həftədə 2, sonra 3 dəfə 2 saatlik proqramı efirə çıxırdı. İlk verilişlər, konsertlər, teatr tamaşaları, bədii filmlər, əmək qabaqçılarının çıxışları idi. 1957-ci ildən Azərbaycan televiziyası efirdə həftədə 5, 1962-ci ildən 7, 70-ci illərdən 10, 80-ci illərdən 18, 2005-ci ildən isə 24 saatlik fasiləsiz yayıma keçdi. Teleyayımın əhatə dairəsinə isə paytaxt Bakı və Sumqayıt şəhərləri daxil idi. Azərbaycan televiziyasının ilk diktorları Gültəkin Cabbarlı, Tamara Gözəlova, Rəna Nəsirova və Nizami Məhmədov idi. Sonradan televiziyada istedadlı diktorlar nəsli meydana gəldi. Roza Tağıyeva, Rafiq Hüseynov, Ofeliya Sənani, Şərqi Hüseynova, Nərgiz Cəlilova, Rafiq Əşimov kimi diktorlar evlərimizin qonağı oldu. Azərbaycan televiziyası xəbərlər buraxılışını 1960-cı ildən efirə verib. İlk dövrdə bu veriliş günün yenilikləri adlanırdı. Sonradan son xəbərlər adı ilə həftədə 5 dəfə efirdə göstərildi. 1996-cı il iyunun 7-sində 310 metrlik hündürlüyü olan güllənin tikintisi isə yayımı daha da təkmilləşdirdi. Televiziyanın proqramlarını Avropada, Şimali Amerikada, bütün Asiya ölkələrində də izləmək mümkündür. Hazırda Azərbaycan televiziyasında yeni rəngarəng mövzularda talk show-lar, portret verilişləri, musiqili əyləncəli proqramlar, televiziya tamaşaları və sənədli filmlər nümayiş etdirilir. Azərbaycan televiziyası ölkəmizin ən qocaman televiziya qurumudur. 65 ilin mübarək, əziz Azərbaycan televiziyası. Thank you.